Millətlərin azadlığı uğrunda Moskvada bugün başlayan beynəlxalq forum belə adlanır. Forumda müasir neokolonializm təcrübələrinə qarşı mübarizə mövzusunda müzakirələr aparılır. Bəzi dövlətlərin müasir dünyada xalqları hələ də müstəmləkədə saxladığı, onları istismar etdiyi və bununla mübarizə vasitələri geniş təhlil edilir. Zəngin gündəliyi olan və müxtəlif ölkələrdən ekspertlərin iştirak etdiyi tədbirdə Azərbaycan da təmsil olunur. Neokolonializmin hazırki devirdə təzahürləri müstəqil devletlerin işlerine müdaxilə, suveren hüquqlarının pozulması bu cür formalarda özünü bir uza verir. Xüsusilə bunu Fransanın timsalında mən qeyd eləmək istəyirəm. Faktiki olaraq Fransa Ermənistanı neokolonializmin bir aletine çevirib və əgər bu cür təsirlər olmasaydı, bəlkə də regionda baş veren son dövrlerde prosesler başka mecrada inkişaf ederdi. Fransa, Amerika Birleşik Devletleri bu ülkelerin sömürgeci politikaları geçtiğimiz yüzyıllarda kalmadı. Bugün de aynı şekilde farklı metotlarla, farklı yöntemlerle devam ediyor. Özellikle Afrika'da tekrardan Fransa ve Amerika kendi sömürgeci politikalarını sürdürmeye çalışıyorlar. Fakat çok ciddi başarısızlığa uğramış durumdalar. Mali'de, Nijer'de, Burkina Faso'da ve Afrika'nın başka ülkelerinde Fransa'nın yeni sömürgeci politikalarının iflas ettiğini, birçok Afrika ülkesinin Fransa'yı ve ABD emperyalizmini def ettiğini görüyoruz.